BMW Satış Qaraj səhifəsinin əziz və dəyərli izləyiciləri, hər vaxtınız xeyir sizlərə. BMW 39 gövdə təqdim edirəm. Avtomobilimizin ili 1997, 2.8 motor, avtomat korobka. Onu qeyd edim ki, əziz izləyicilərimiz, kuzov olaraq zavoddur. Bakabin, longeron, stoykalar arxa hissədə qəti olaraq çəkic belə dəyməyib, zavod kuzovudur. Motor, korobka, peredok isə tam olaraq qaydasındadır. Lüku, kondisioner, peçi, siden qızdırıcılarına kimi işləkdir. Avtomobil bir dənə zəhmət olmasa yaxından təqdim edək. Gördüyünüz kimi kosmetikalara əla 18-lik krom disklər, nə zəhmət olmasa krom diskləri də yaxından təqdim elə. Gördüyünüz kimi disklər əla vəziyyətdədir. Heç bir çatısı varkası yoxdur. Ön və arxalar hela faralardır. Kosmetika bir daha qeyd edirəm. Tam olaraq qaydasındadır. Nə zəhmət olmasa salon təqdim edək. Gördüyünüz kimi qapı üzlüklərinə kimi əla vəziyyətdədir. Arxa salonda heç bir cırıq söküyü yoxdur. Tam olaraq əla vəziyyətdədir. Ön salon zəhmət olmasa. Gördüyünüz kimi ön salonda tam olaraq qaydasındadır. Şitdə heç bir çatı yoxdur. Ön salonda tam olaraq qaydasındadır. Heç bir cırıq söküyü yoxdur. Əziz əzizlərimiz, deməli bir daha qeyd edirəm. Avtomobilin ili 1997, 2.8 motor.